Rusiyanın hedefi bellidir. Rusya istiyor ki hemen bölge daim geri sabit olsun, daim tehditlerle dolu olsun, özleri o tehditleri de yaradırlar ve netice itibariyle bunların oradaki mövcudiyeti devam etsin ve salam. Yani ne sülhde maraqlı değiller, ne Azerbaycan Ermeni icmalar arasında diyalogda maraqlı değiller, görüntü xatirine, dünyaya mesaj vermek xatirine bazı imitasiyalarla məşğuldurlar. Ama faktiki olarak həmin bölgeni, Xankendi ve etrafını, ermeniler yaşayan bölgeni özününkü sayır. Hatta Ermenistanınki de sayır. Özününkü sayır ki, ben burada hakim mütləq olacağım. 10 il, 20 il, 50 il ne kadar imkan olsa burada bu vəziyyəti uzatmağa çalışacağım. Yani Rusiyanın hedefi çok açıqdır. Yani hiç gizlətmirlər de. Lavrovla Mirzoyanın görüşünde de, Lavrovun açıklamalarında müxtəlif ölkələrdən prezidentlər, hətta Ukrayna məsələsini dilə gətirərək Azərbaycanı təhdid etməsi çox belə absurd səslənirdi. Nə dedi orada, xatırlayırsınızsa? Nə deməkdir, Kabey? Dedi də, bax görün nə dedi. Deyir ki, Minsk anlaşmaları var idi, deyir Ukrayna ilə separatçı bölgələr arasında. Onu yerinə yetirmədilər deyə, Mirzoyan da yanında dayanı. Onu yerinə yetirmədilər deyə, hərbi əməliyyatların başlanmasına Rusiya məcbur qaldı. Bu nə deməkdir? Mirzoyan da nə deyirdi bundan qabaq ki, o 10 noyabr sazişini Azərbaycan yerinə yetirmir. Yolu bağlayıb, sərhədləri bağlayıb, imkan vermir, orada terror əstirir, güyə biz etnik təmizləmə əməliyyatı həyata keçiririk. Eyni şeyleri Lavrov da dedi ki, Lugansk'da, Donetsk'da Ukrayna etnik təmizləmə əməliyyatı keçirirdi, yolları bağlamışdı, kommunikasiya xətlərini bağlamışdı, Kırım'ı blokadiya almışdı. Eyni retorikadır. Görün bunlarda nə qədər həyatsızlıq var ki, həm Rusiyada, həm Ermənistanda. Faktiki olarak Rusya-Ukrayna məsələsində biz Ukrayna durumundayıq. İşğala məruz qalan, uzun illər işğal altında qalan torpaqları. Rusya, Ermənistan da Rusya ile birgə ile Rusya'nın Ukrayna'da etdiyi ile eyni şeyi edib 35 ildir burada. İndi bunu tersine fırlatmak istiyorlar, tersine çevirmek istiyorlar. Güya biz işğalçıyıq, güya biz etnik təmizləmə əməliyyatı aparırıq, güya biz orada kommunikasiyaları bağlamaqla insanları orada qovmaq istəyirik və bunu da Rusya qarşısını kəsən əsas qüvvədir. Və Mirzoyan da çıxışında açıq dedi ki, Rusya üzərinə öhdəliklər götürüb, yolu da açmalıdır, bizi də qorumalıdır, oradakı separatist rejimin də de facto olan separatçı rejimi deyir, beynəlxalq aləmdə tanınması da çalışmalıdır. İndi siz təsəvvür edin ki, biz 2021-ci ilin noyabrından 3 il artıq müddət keçir, 3 ilə yaxın bu illər ərzində, bu zaman ərzində, bu zaman kəsiyində hara gəlib çıxmışıq? Və bunun senari məlifi Rusiyadır. Əlbəttə, əlbəttə. Yəni onların əsas dediyim kimi istəyi odur ki, o separatçı rejim daim orada qalsın. Bax, o köz orada qalsın, lazım gələndə üfürsünlər, alovlandırsınlar. Lazım gələndə biraz aşağı salsınlar və mənəm buranın ağası, mənəm buranın moderatoru, mənsiz burada heç kim heç nə həll eləyə bilməz, nə Qərb, nə Avropa, nə dünya, heç kim heç nə eləyə bilməz, mənəm burada əsas söz sahibi. Və nəticə itibarilə də bu siyasətin, belə deyək də, canlı boğazına yığdı Azərbaycanın, necə deyərlər, son bir ayda, səhv eləmirəmsə, üçüncü çox sərt bəyanatını gördük Müdafiə Nazirliyi ilə Xaricilər Nazirliyini. Yəni, birbaşa hədəf aldı Rusiya. Əslində bu çoxdan lazım idi, çünki Rusiya şirin dil başa düşmür, pişim-pişim başa düşmür. Başa düşmür də bu tarixə baxırsan, Pyotr'dan bəri 300 illik tarixlərinə, imperiya tarixlərinə baxırsan, bunlarla kim yumuşaq danışıbsa onların başını əziblər. Bunların davranışı budur, bunların dünya görüşü budur, bunların instinktləri belədir. Ona görə də Müdafiə Nazirliyinin son açıqlaması kifayət qədər yerində, kifayət qədər sərt dillə verilmiş açıqlamadır, amma bunun əməli tərəflərinə də artıq ehtiyac var. Üçüncü dəfədir Müdafiə Nazirliyi də, Xaricilər Nazirliyi də deyir ki, Laçın yolunda nəzarət buraxılış məntəqəsinin qoyulması labüddür. Labüddür, gedək qoyaq. Bax, nə eləyəcək Rusiya? İnanın ki, heç nə eləməyəcək. Yəni, eləsə də nə olacaq? Azərbaycanlıları gülləliyəcək, Azərbaycan əskərinə güllə atacaq. Öz ərazimizdir də. Lavrovun həyatsızlığı, nə vaxt bu gərginlik başladı? Sizin efirdə bu haqda danışdıq. Lavrov Bakıya gəldi, getdi, gərginlik başladı. Deməli, Azərbaycan tərəfi də öz haqlı mövqeyini Lavrova bir daha, indi açıq diplomatiyada hər şey açıq olmur da, bağlı qapılar arxasında yəqin ki bildirib. Hətta sərt şəkildə bildirib. Yəqin ki. Çünki Lavrovun açıqlaması nə idi? Çox belə həyatsız və absurd açıqlamaydı. Deyir ki, 10 noyabr sazişində
nəzarət buraxılış məntəqələrinin qoyulması nəzərdə tutulmayıb. Sanki Azərbaycan 10 noyabr sazişi ilə idarə olunur. Azərbaycan konstitusiyası var, qanunları var, sərhəd keçid rejim haqqında konstitusiyanın 94-cü maddəsi var. Bu 10 noyabr sazişi ilə idarə olunan ölkədir bura. Yoxdur, lap yaxşı. Azərbaycan tərəfi artıq bunu açıq deməlidir. Deməlidir ki, Rusiyaya yoxdur 10 noyabr sazişində nəzarət buraxılış məntəqəsi. Lap yaxşı. Yoxdursa, nə yoxdursa o müqavilədə Azərbaycan konstitusiyası ilə tənzimlənir. Yoxdur da, başqa nə ilə tənzimlənməlidir Azərbaycan konstitusiyası ilə. Onsuz da 10 noyabr sazişində haqlı olaraq Azərbaycan tərəfi ratifikasiya eləmir parlamentdə. Düz deyib, biz o vaxt burada çox çalışdıq ki, olmasın, yaxşı ki, olmadı. Və bu çox haqlı və doğru mövqedir. 10 noyabr sazişini ratifikasiya eləməmişik. Sərhəd keçid məntəqəsində konstitusiyamıza görə təsbit olunur. Konstitusiyanın müvafiq maddəsində uyğun olaraq Azərbaycan tərəfi gedir. Orada nəzarət buraxılış məntəqəsini qurur. Və burdan çox maraqlı nədir? Rusların gözü kördür və Ermənistan tərəfi qoyub olur. Ermənistan, Laçın yolunun Ermənistan tərəfində ermənilərin nəzarət buraxılış məntəqəsi var, şlaqbaumu var. Bəli. Bunu bütün kadrlar var, videosu var, fotolar var, bütün dünyaya yayıl bu. İndi Elmətdən adlı izləyicimiz yazır ki, Rusiya Beynəlxalq bir sual verərdi zəhmət olmasa. Hal-hazırda günü bugün Qarabağda antiterror əməliyyatı kime sərf edir? Bizə, ruslara, ermənilərə. Bax, burada çox böyle incə bir məqam var. Benim əskərimizdən, ordumuzdan heç bir əndişəm yox. Hər birimizin, bəli. 24 saata, lap olmasın 48 saata o problemi kökündən həll eləyə bilər. Azərbaycanın buna qüdrəti, gücü, ordusunun buna peşəkarlığı çatır. Sadəcə bunun rəsmiləşdirilməsinə və bunun öncədən hazırlığına ehtiyac var. Problemlər burada başlayır. O məşhur bir köhnə Sovetdən, Sovetin son dövrlərindən qalmış bir lətifə var idi ki, SSRİ xalqlarından futbol komandasını elə yaratmaq olar ki, dünya çempionu olsun. Məsələn, Çeçenləri qoysan hücuma, çünki belə bayviqdilər də, hücuma gedəcəklər. Orta sahaya, orta sərəfə qoysan gürcüləri, çünki gürcülər daim belə hər şeyə nəzarət etmək istəyir, belə imperiya şeydilər də, knyazdılar belə nəzarət etmək istəyir. Müdafiəyə qoysan Azərbaycanlıları, Azərbaycanlılara deyir, hörmət eləməsən heç kim oradan keçə bilməz müdafiədə. Qapıya da deyir, qoysan erməni. Çünki erməni elə həyatsızdır ki, qol olsa belə sübut eləyəcək ki, qol deyil. Yəni, qorun olduğunu qoymuyor, imkan verməyəcək, sübut eləyəcək ki, həyatsızcasına üzə duracaq. İndi gəlib biz elə bir situasiya yaşayırıq indi. Biz qorun vurmuşuq, özə bir neçə qorun vurmuşuq. O qoru rəsmiləşdirə bilmirik, o qoruları rəsmiləşdirə bilmirik. Yəni, antiterror əməliyyatı nə qədər belə qəribə səslənsə də, mən o işin, o qəhrəmanların, əjdahaların əziyyətini, ordumuzun əziyyətini yerə aşağılamaq üçün demirəm. Amma işin ən asan tərəfidir, çünki onlara güvənirik. Yəni, onlara əmr gəlsə çox asan. Yəni, antiterror əməliyyəti bu işin ən rahat görülə biləcək tərəfidir, belə deyək. Çünki Azərbaycanın gücü, qüdrəti, ordusu, silahları, nəzarət mexanizmləri, bunlar imkan verir buna. Amma qol vurduq, tutalım. O qolu necə rəsmiləşdirəcək? Bax, buna hazır deyilik. 100% vara baxacaqlar. Hətta futbol dilərisə. Bəli, nəinki vara baxacaqlar. Hətta vurduğumuz qolu saymaya da bilərlər. Vara baxsalar da saymaya bilərlər. Bax, problem budur. Bunun alt yapısı hazırlanmalıdır.